Artıq bir neçə gün öncə Dövlət Yol Polisinin sabiq rəisi Əfət Mirzəyevin lüqusuna istifadə edərək Cəlavad rayonu Göytəpə şəhəri arasında sahib olduğu Uğur restoranının həyətində 2022-ci ildə yeni tikdirdiyi kafenin yanında olan 3 ədəd ağac qanunsuz olaraq kəsdirməsi barədə xəbərlər yayılıb. Azərinfo media xəbər informasıya keçli sözüdən paylaşılmasından sonra qarşı tərəfin mövqeyini öyrənmək üçün Hafət Məhəmmədov bir saylı regional ekologiya və təbii sərvətlər idarəsinin əməkdaşları ilə əlaqə saxlayıb. Ekologiya işçilərinə cavab olaraq bildirib ki, güya orada ağac kəsilməyib, halbuki fotoşəkillərdən də aydın görünür ki, orada pəncərə, divar və qapının yanında olan 3 ədəd ağac kəsilib. Buradan da belə məlum olur ki, bu yaşıl soyqurumların başında ekoloji işçiləri durur. Başda onlara rəisi Şakir Quliyev olmaqla. Çoxsaylı şikayətlərə əsasən bu yaşıl soyqurumlar birbaşa yuxarıda adı çəkilən dırnaqarası ekoloqların əli ilə törədilir deyə saytın yaydığı məlumatda iddia olunur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Qeyd edək ki, çox təəssüf olsun ki, aidətli qurumlar hələ ki bu haqsızlığa göz yumur.